İbrahim rəisini daşıyan helikopterin qəzaya uğraması ilə bağlı cinayət işi açılıb. Bu barədə İranın ədliyyə və məhkəmə sisteminin sözçüsü Əsgər Cahangir mətbuat konfransında deyib. Prezident İbrahim rəisini daşıyan helikopterin qəzaya uğraması ilə bağlı silahlı qüvvələrin məhkəmə təşkilatında cinayət işi açılıb. İş hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən izlənilir, deyə sözçü əlavə edib. Qeyd edək ki, mayın 19-da helikopterin İran ərazisində qəzaya uğraması nəticəsində Prezident İbrahim rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və bir neçə rəsmi şəxs həlak olub. Qəzanın səbəbləri araşdırılır.